Rusiyanın Belqorod vilayətində neft bazasında yanğın baş verib. Yenyavaz.com xəbər verir ki, bu barədə Belqorod vilayətinin qubernatoru Vyacheslav Gladkov Telegramda paylaşım edib. O bildirib ki, neft bazasında yanğın Ukrayna silahlı qüvvələrinin ərazini atəşə tutmasından sonra başlayıb. Mərmilərdən biri neft bazasına düşüb. Neft bazasında 10 anbar var. Mərmi dizel yanacağının olduğu anbarlardan birinə tuş gəlib. Ukrayna silahlı qüvvələri Xerson vilayətində daha 5 yaşayış məntəqəsini azad edib. Yenyavaz.com xəbər verir ki, bu barədə Ukraynanın Cənub Əməliyyat Komandanlığı məlumat yayıb. Bildirilib ki, bu kəndlər Ukrayna SK-nin nəzarətinə keçib. Novovasilyevka, Novogrigoriyevka, Novaya Kaminka, Trifonovka, Çervanoyi. Rusiya qoşunlarının Ukraynadakı hücumu döyüş bölgələrində əhval ruhiyyənin, nizam-intizamın və döyüş qabiliyyətinin pisləşməsi səbəbindən dayandırıla bilər. Rus bölmələri Donetskdə, xüsusən Baxmutda nisbətən kiçik və önəmsiz yaşayış məntəqələrini saxlasa da deqradasiyaya uğrayır. Xəbər verir ki, bu barədə ABŞ-ın Müharibə Araşdırmaları İnstitutunun məlumatında deyilir. İnstitutun ekspertlərinin fikrincə, Rusiya bölmələri tənəzzül vəziyyətindədir. Bu bölmələri fərqli döyüş qüvvələri ilə birləşdirilməsi ehtimalı var. Bu da hücum əməliyyatlarının aparılmasında ruh düşkünlüyü və uyğunsuzluğa gətirib çıxarır. Rusiyanın yeni əraziləri ələ keçirmək cəhdləri əhval ruhiyyənin aşağı düşməsinə və döyüş qabiliyyətinin tükənməsinə daha çox təkan verir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin oktyabrın 14-ünə olan məlumatına əsasən, ölkə ərazisində hava şəraiti qeyri-sabit olub. Bəzi yerlərdə şimşək çaxıb, arabir leysan xarakterli intensiv yağış Şahdağda qar yağıb. Milli Hidrometeorologiya Xidmətindən Yenyavaz.com-a verilən xəbərə görə, düşən yağıntının miqdarı Zaqatalada 21.0 mm, Qaxda 20.0 mm, Lənkəranda 18 mm, Astarada 14.0 mm, Lerikdə 13.0 mm, Balakəndə 12.0 mm, əksər rayonlarda 9.0 mm-dək, Bakıda və Abşeron yarımadasında, Sumqayıtda 15.0 mm, Maştağa, Binədə 6.0 mm, Pirallahda 5.0 mm, Bakıda 4.0 mm olub. Oktyabrın 10-da səhər saatlarında Rusiyanın raket hücumundan sonra Ukrayna beynəlxalq ictimaiyyətə müraciət edib. Astabakom xəbər verir ki, ölkənin Daxili İşlər Nazirinin müşaviri Anton Qereşenko bildirib ki, Kiyevə təcili kömək lazımdır. Öldürülməyimizi istəməyin. Bu şou deyil, bu bizim həyatımızdır. O Twitterdə yazıb. Anton Qereşenko dünya dövlətlərindən döyüş təyyarələri və hava hücumundan müdafiə sistemləri istəyib. Gecikmələr insan ölümünə səbəb olur. Bizə sağ qalmağımıza kömək edin, qalib gəlməyimizə kömək edin, deyə bildirib. Ukraynanın Xarici İşlər Naziri Dmitro Kuleba isə bildirib ki, Rusiya Prezidenti Vladimir Putinin yeganə taktikası dinc şəhərlərdə terror törətməkdən ibarətdir. Amma o, Ukraynanı parçalaya bilməyəcək. Dmitro Kulebanın fikrincə, bu həm də tərəfləri sülhə çağıranlara mesajdır. Putin raketlərlə danışan terrorcudur, deyə bildirib. Kiyevin mərkəzində raket hücumu nəticəsində 48 nəfər ölüb, 124 nəfər yaralanıb. Naxçıvan stansiyasından 80 km cənub-qərbdə İran ərazisində zəlzələ qeydə alınıb. Bu barədə Yenyavaz.com-a Respublika Seismoloji Xidmət Mərkəzindən xəbər verilib. Bildirilib ki, zəlzələ yerli vaxtla saat 16:37-də baş verib. Zəlzələnin maqnitudası 4.5 bal gücündə olub, 9 km dərinlikdə qeydə alınıb.
Zəlzələ Naxçıvanmırda 4-3 bala qədər hiss olunub. Son dəqiqə dəhşət yaşandı. İmişlidə toy kərvanında qəza baş verib. Xəsarət alanlar var. Asabaqqom reporta sizlərdən xəbər verir ki, gəlin gətirməyə gedən minik avtomobillərindən biri aydan idarə etməni itirib və yolun kənarına aşıb. Qəza nəticəsində rayonun Boşçalılar kənd sakinləri 1998-ci il təvəllüdlü Nəsirov Sevindik Məhərrəmoğlu və 1999-cu il təvəllüdlü Şükürlü Cavid Elçinoğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Xəsarət alanlar Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Əliyev elan etdi ki, Qarabağ regionunda yaşayan erməni əhalisi bizim vətəndaşlarımızdır və biz onların həyatını necə qaydaya salacağımızı heç bir beynəlxalq oyuncu ilə müzakirə etməyəcəyik. Xəbər verir ki, bu sözləri siyasi şərhçi Asif Nərimanlı deyib. O fikirlərinə belə davam edib. Prezident Xankəndidəki ermənilərlə bağlı bu mövqeyi dəfələrlə dilə gətirib. İndi yenə xatırlatması, xüsusilə heç bir beynəlxalq oyuncu ilə müzakirə etməyəcəyi kontekstində vurğulaması səbəbsiz deyil. Ermənistan Bakı və Xankəndi formatını dilə gətirir və proseslər göstərir ki, bu qondarma format ideyası təkcə İrəvanın yox, həm də Bakı təzyiq kartı kimi istifadə etmək istəyənlərin ideyasıdır. Nikolun bunu ilk dəfə Makronla görüşdə dilə gətirməsi də bunu təsdiq edir. Mümkündür ki, Qərbin təşkil etdiyi son təmaslarda bu məsələ də irəli sürülüb və Əliyev açıq şəkildə müzakirə mövzusu olmayacaq mesajını verib. Ermənistan parlamenti qarşısında Paşinyan əleyhinə aksiya keçirilib. Bununla bağlı Ermənistan mətbuatına istinadən xəbər verir. Məlumata görə, Azərbaycana qarşı təxribat zamanı öldürülən hərbiçilərin yaxınları və müxalifət nümayəndələri Milli Məclisin binasından bütün girişləri bağlamaq niyyətindədirlər. Parlamentin binası qarşısında Başnazir Nikol Paşinyana qarşı impiçment prosedurunun başlanması tələbi ilə miting hazırda davam edir. Aksiyada 44 günlük müharibədə həlak olan əskərlərin yaxınları, müxalifət qüvvələrinin nümayəndələri iştirak edirlər. Nümayişçilər sentyabrın 14-də səhər saat 8-dən parlament binasının bütün girişlərini bağlamaq niyyətindədirlər. Onların bəziləri Milli Məclisin binasının yaxınlığında gecələmək qərarına gəliblər. Bildiyiniz kimi, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri ilk görüşü keçirdilər və bizim fikrimizcə bunun arası kəsilməməlidir. Yeniyavaz.com xəbər verir ki, bu barədə Prezident İlham Əliyev Praqada Azərbaycan televiziya kanallarına müsahibəsində deyib, Nazirlər tezliklə ikinci dəfə görüşməlidir və biz təklif etdik ki, bundan sonra hər iki ölkənin işçi qrupları bir araya gəlsinlər və bir neçə gün ərzində sülh müqaviləsinin mətninin hazırlanması ilə məşğul olsunlar.